Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ötən ilin noyabrın 10-undan bugünə qədər işğaldan azad edilən ərazilərdə minaya düşmələrin nəticəsində həlak olan və yaralanan mülki şəxslərin sayı açıqlanıb. Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə həmin müddətdə 23 nəfər həlak olub. Bundan başqa 36 nəfər mülki şəxs azad olunmuş ərazilərdə minaya düşmələri nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Qeyd edək ki, ANAMA-dan verilən məlumata görə ərazilərin minalardan tam təmizlənməsi 5-8 il vaxt tələb edir. Ona görə də vətəndaşlara işğaldan azad edilmiş, lakin minalardan tam təmizlənməmiş ərazilərə səfər etməmələri tövsiyə olunur. Türkiyənin Ankara şəhərində təlimdə iştirak edən Azərbaycanlı jurnalistlər Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məhəmməd Əmin Rəsulzadənin məzarını ziyarət ediblər. Ziyarət zamanı Rəsulzadənin ruhuna dualar oxunub və Allahdan rəhmət dilənib. Xatırladaq ki, təlimin ilk günündə Azərbaycanlı jurnalistlər Türkiyə Cümhuriyyətinin qurucusu Mustafa Kemal Atatürk'ün məzarını ziyarət ediblər. Qeyd edək ki, Azərbaycan Respublikasının Medianın İnkişaf Agentliyinin, Anadolu Agentliyinin, Türkiyə Polis Akademiyasının və Türk Əməkdaşlıq Koordinasiya Agentliyinin təşkilatçılığı ilə keçirilən təlimlərə Azərbaycandan 24 jurnalist qatılıb. Avqustun 20-sinə dək davam edəcək təlimlərdə iştirakçılara jurnalistika, şəxsi təhlükəsizlik, müharibə hüququ, ilk yardım, müharibə zamanı davranış qaydaları, suda həyatda qalma, kimyəvi və bioloji silahların tətbiqi zamanı qorunma, fövqəladə vəziyyətlərdə fəaliyyət və digər mövzularda məlumat veriləcək. Təxminən 60% praktiki hissədən ibarət olacaq dərslərdə jurnalistlərə böhran, təbii fəlakət və müharibə bölgələrində fəaliyyət göstərən media nümayəndələrinin qarşılaşa biləcəyi çətinliklər və təhdidlərin dəf olunması mövzularında da təlimlər keçiriləcək. Bununla yanaşı, media nümayəndələri riskli bölgələrdə təşkil olunacaq təlimlərdə iştirak edəcəklər. Təlim proqramını uğurla başa vuran jurnalistlər beynəlxalq səviyyədə tanınan hərbi jurnalistika sertifikatı ilə təltif olunacaqlar. Azərbaycan Müdafiə Nazirliyi mətbuata açıqlama yayıb. Açıqlamada deyilir: 10 noyabr 2020-ci ildə Azərbaycan Respublikası Prezidenti, Rusiya Federasiyası Prezidenti və Ermənistan Baş Nazirinin imzaladığı üç tərəfli bəyanata uyğun olaraq Ermənistan Silahlı Qüvvələrinin qalıqlarının tam şəkildə Rusiya Federasiyası Sülhməramlı Qüvvələrinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindən çıxarılması təmin olunmayıb. Son günlər ərzində Ermənistanın üç tərəfli bəyanatı kobud şəkildə pozaraq öz silahlı qüvvələrinin şəxsi heyətini Rusiya Federasiyası Sülhməramlı Qüvvələrinin müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərinə daşıması, Muxtarkənd, Şuşakənd məntəqələri yaxınlığında, eləcə də Kəlbəcər və Laçın rayonlarının inzibati hüdudlarının şərq istiqamətindəki ərazilərdə yeni erməni postlarını qoyması halları müşahidə olunur. Azərbaycan ordusu tərəfindən adekvat tədbirlər görülür və bu kimi hallara imkan verilmir. Ermənistan tərəfi məqsədyönlü şəkildə vəziyyətin gərginləşdirilməsi üçün bu kimi təxribatlara əl atır. Bütün bunlar Ermənistanın yeni müdafiə naziri Arşak Karapetyanın Ermənistan ordusuna bütün vasitələrdən istifadə edərək güc tətbiq etmək barədə verdiyi məsuliyyətsiz və təhrikçi əmrinin fonunda baş verir. Xatırlatmaq istərdik ki, Ermənistanın sabiq müdafiə naziri David Tanoyan da yeni müharibələr, yeni ərazilər adlandırdığı təxribatçı hərbi doktrina ilə çıxış etmişdi. Onun rüsvayçı aqibəti hər kəsə məlumdur. Azərbaycan ordusu tərəfindən bütün adekvat tədbirlərin görülməsi təmin olunacaq. Rusiya Federasiyası Sülhməramlı Qüvvələri üç tərəfli bəyanatın müddəalarına uyğun olaraq müvəqqəti dislokasiya olunduqları Azərbaycan ərazisində Ermənistan silahlı qüvvələrinin yerləşdirilməsi hallarına son qoymalıdır deyə açıqlamada bildirilir. Cəlilabad rayon polis şöbəsinin rəisi polis polkovniki Mübariz Quliyev vəzifəsindən azad edilərək sərəncama götürülüb. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov müvafiq əmr imzalayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətli əlaqələr şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev faktı təsdiqləyib. Qeyd edək ki, Mübariz Quliyev bir neçə gün öncə rayon ərazisindəki restoranda keçirilən toy mərasimində karantin rejimi qaydalarının pozulması faktına göz yumub. Araşdırma zamanı müəyyən edilib ki, onun həmin restoran sahibi ilə yaxın münasibətləri olub.
Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən uğurlu əməliyyat tədbirləri nəticəsində şəhər ərazisində narkotik maddələrin qanunsuz dövriyyəsində və satışında şübhəli bilinən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə şöbə əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsində və satışında şübhəli bilinən əvvəllər məhkum olunmuş İslam Baxşaliyev saxlanılıb. Onun yaşadığı evə baxış keçirilən zaman 20 qram pata adlanan psixotrop maddə, metamfetamin, 50 qrama yaxın heroin, istihlak miqdarından artıq marihuana və bir ədəd elektron tərəzi aşkar edilərək götürülüb. Faktla bağlı Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb və araşdırmalar davam etdirilir. Ermənistan parlamentində deputatlar arasında qarşıdurma yaranıb. Toplantıda müxalif Daşnaküstün partiyası və Ermənistan fraksiyasının üzvü olan İşxan Sagatelyan Ermənistan hökumətini tənqid edib. O, siyasi çoxluğu həqiqətlərlə razılaşmağa və müxalifəti boğmamağa çağırıb. Bundan sonra hakim fraksiyanın deputatları ilə müxalifət təmsilçiləri arasında söz atışması baş verib. Parlamentin sədri Alin Simonyanın qarşıdurmanı sakitləşdirmək cəhdi isə nəticə verməyib. İclas zalına qanunverici orqanın mühafizə xidmətinin əməkdaşları çağırıb. Bu zaman spiker birbaşa yayımın dayandırılması ilə bağlı göstəriş verib. Türkiyənin İstanbul və İzmir şəhərlərində jandarm komandanlığı tərəfindən qanunsuz miqrantlara qarşı əməliyyat keçirilib. Əməliyyat zamanı İzmirdə 48, İstanbulda isə 35 nəfər olmaqla ümumilikdə 83 qanunsuz miqrant yaxalanıb və Miqrasiya İdarəsinə gətirilib. Qanunsuz miqrantlar əsasən Nigeriya, Ghana, Kongo, Əfqanistan və digər ölkələrin vətəndaşları olub. Miqrantların ölkələrinə göndərilməsi ilə bağlı hüquqi prosedurlar başlanılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, avqustun 12-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcək, gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 25-28, gündüz 37-39 dərəcə isti, bəzi yerlərdə 40-41 dərəcəyə də yüksələcək. Bakıda gecə 26-28, gündüz 38-40 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 35-40% olacaq. Abşeron çimərliklərində dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28, cənub çimərliklərində isə 28-29 dərəcə isti təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-26, gündüz 36-41 dərəcə, bəzi yerlərdə 42 dərəcəyə də yüksələcək. Dağlarda gecə 16-21, gündüz 26-31 dərəcə isti olacaq. Belə ki, avqustun 11-dən 14-ünə dək ölkə ərazisində isti hava şəraitinin davam edəcəyi, havanın maksimal temperaturunun Bakıda və Abşeron yarımadasında 37-40, bəzi yerlərdə 41-42 dərəcə isti, rayonlarda 35-40 dərəcə, Naxçıvan Muxtar Respublikası və Aran rayonlarının bəzi yerlərində 42-43 dərəcəyə də yüksələcəyi gözlənilir. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında davam edən isti hava şəraiti fonunda zəif küləklərin üstünlüyü və günün bəzi saatlarında havada yaranan durğunluq metro əsas insanlar üçün əlverişsizdir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.